Mamana nə demək istəyirsən? Mama, mən yetim yıxılanda mənə döymə, onsuz da yıxılıb bədbəxt olmuşam da. Balaca anavı məhkəməyə vermisən, səbəb nədir? Bacı məmə davasıdır. Anam məndən çox atama məmə verir. Elə bir uşaq oldu mən. Buradan sözüm qohumlarımadır. Sən canı yanıma. Gələndə bir reksona vurun. Qoltuğunuzun altından lələhimdullahın iyi gəlir. Cəmaatın anası gül kimi lay lay oxuyur. Mənimki məni it kimi tutur. Yat. Gözünü yum. Yat dedim sənə it oğlu. Anamdan narazıyam. Bacı elə bir heyvan yatızdırır. Qoy ayaqlarının üstünə silkələyir. Bütün içalatı məsir. Belə uşaq yatar. Mamanın qarnı necə idi balaca? 9 ay qeybət eşitdim. Bütün nəslin poxlarını bilirəm. Ağıllı olun yəni. Balaca, sən niyə paltar yuyursan? Bacı, neyniyim? Anam bütün günü TikTokda verirlər. Məcbur özüm yuyuram. Bezmişəm daha. Vallah bezmişəm. Gözümü açıramsa süt, yumuram kaşa, mən də tikə lülə istəyirəm. Ata nənəni çox istəyirsən, yoxsa ana nənəni? Var yoxuna lənət, ata nənəmdən it kimi qorxuram. Mamam deyir, əfi ilandı o. Uşaq nənəsinin pensiya kartını fırladaraq pulu gecə klublarına xərcləyib. Bəs sən nə deyirsən buna? Mən bilərəm, nənəm bilər, sizə nə? Mama, səni seriozno çox istəyirəm. Ata, Allah səni bizə çox görməsin. Sən pramoy qardeşsən. Özümü yumub açınca mən, pul dalıyca qaçınca mən, cavanlığım getdi əlimdən, cavanlığım getdi əlimdən. Xala oğlu, arada vaxt elə görüşək, pivə içək. Neçə vaxtı görüşmürük sənlə? Balaca, niyə əsəbisən? Bibim bekar qalır, gic-gic paltarlar alır mənə. Bezmişəm, tay seriozlu oğlanam mən, belə yaşayış olmur. Xalam məni bezdirib mənim qardeşim, gəlir mıncıq-mıncıq eləyir məni. Deyə də bilmirəm ki, əl çəkini seriozlu hərəkətlər eləmə. Həkim hanı, həkimi tapın, dala qayıtmaq istəyirəm. Anamla atam acından günorta durur, qaytarın məni gəldiyim yer. Mən buğa bürcüyəm. Sakit görsənməyimə baxmayın, çünki qarnım acanda heç atamı tanımıram. Ona görə də ağıllı olun. Qardaş, buradan nə sözünüz var? Mənim qardeşim, cibində pulun varsa dostun var. Pulun yoxdursa dostun da yox. Ən yaxın dostlara nə sözün var? Mənim qardeşim, dost arxa dayaq deməkdir. Buradan ən yaxın dostlara aqromlu salamlar.